gəl, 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 yığın, mən gedirlər, biri saraydan alır, biri indən, namastroykadan ev alır. Gəlsin, versin bunları. Sumqayıtda yerləşən Intertekstil tikiş fabrikinin işçiləri ötən ildən ödənilməyən maaşlarını tələb edirlər. Onlar bu ilin iyununda işdən çıxarılıblar. Müəssisədən işçilərə qurumun ləğv edildiyi deyilib. 3 aydır çıxardıblar bizi, deyiblər təzə qurum gəlib, HSK-a və sonra girəcəksiniz, qəbul olacaqsınız, təzədən ərizə yazmışıq girməyini, ancaq qəbul hələ yoxdur, 3 aydır. İndi biz onu yığışmışıq ki, keçən ilin iyun ayından 1 il 4 aydır maaş alamayırıq, pulumuzu alamayırıq. 4-5 aydır, elə adamlar 6 aydır, maaş ala bilmir. Hamında pusat işığa da borcu var, suya da, qaza da, nə ilə versin, deyir ki, paltar götür. Mənim işığı kəsirlər, paltardan açarlar işığı, köynək verir ki, aç işığı televizora baxaq məsəl üçün. İşi dayandırdılar, dedilər ki, işıq pulu verə bilmirik, qaz pulu verə bilmirik, su pulu verə bilmirik. Biz də cəmaat pulun tələb eləyirdi, gedin, bugün gedin, sabah gəlin, bugün gedin, sabah gəlin. İkinci ilə keçib biz maaşlarımızı da ala bilmirik, raşot noyumuzu da ala bilmirik. Elə deyirlər, gəlin paltar götürün. Paltar nə var götürün, mən bilmirəm. Bu paltarı mən neyəyəcəm? Mən qadın xeylağı həftə ilə, simenlərlə işləmişəm. 8 ildir burada mən can qoymuşam. Mən istəyirəm ki, işləmişəm, maaşımı alım, pulumu alım, dərdimə sərmək verim, nə qədər yol pulu verirəm. Heç verdiyim yol pulumu ala bilmirəm. Mənə xeyri var ki, mən gəlim işləyəm, kök buralı oturub evimdə yiyərəm də o körək pulumu. Çətin vəziyyətdir. Qiyməti hər şeyi qaldırırlar, yeməyin qiymətini qaldırırlar. Gəl gör, maaş qalxmır, maaşı da qaldırırla vaxtında almırıq, nə yiyik biz, nə yiyəcək? Intertekstil Açıq Səhmdar Cəmiyyətinin binasında fəaliyyət göstərən ASK Tekstil MMC-nin nümayəndəsi yeni qurumun bu məsələdə məsuliyyət daşımadığını bildirib. Bu təzə məhsə, bu köhnə məhsədən buranı təhsil götürəndə bunun borcunu bilirdi. Bilirdi də hər halda. Bu borc onların arasında bağlanıb. Yeylən, fəhlənin puludur. Gəlsin bizim pulumuzu versin. Deməliyim, o bir ki, təzə qurumun buna aidacağı yoxdur. Çox aidacağı var. Ay xanım, ümumiyyətlə mən sizə bir dənə, belə çıxır ki, təzə qurum işə gələndə işçilərdən icazə alacaq ki, mən gəlim yoxsa gəlmirəm? Yox, borcunu olaraq niyə götürdü? Gözləyərdi, köhnə qurum fəhlənin borcunu bağlayardı sonra. Siz borcu təzə qurum öz üzərinə götürür? Götürməsə də işi bağlayıblar. Intertekstil Açıq Səhmdar Cəmiyyəti 2008-ci ildə 2 milyona yaxın maliyyə vəsaiti ilə yaradılıb. Ötən ilin dekabrında vətəndaşlar 6 aylıq maaşlarının yolunu gözlərkən İlham Əliyev qurumun rəhbəri Şakir Musayevi tərəqqi medalı ilə təltif edib. 2 milyonluq mal satıldı. Sapları işlədiyi 2 milyonluq mal satıldı. Hani o pullar? Hara yiyindi? Şakir müəllimi çağırıq, Şakir müəllim yoxdur. İndi də çərdədə oturub da çağırıq gəlmir. Niyə gəlmir ki? Məzuniyyətsiz işləyirik. Bu 6 gün gecə işləmişik burdan nə zülümlə. Bir gün Allahın bayramlarını bunlar bizə xadnoy vermirdi ki, gedək dincələk. Bu günlərlə işləmişik biz. İndi başqa şey işləmirik ki, biz gəlsin maaşımızı versinlər bizim. Müqaviləsizdir də. Ha vaxt gəlin müqavilənə bir də deyiblər ki, müqavilənə işləyirsiniz. Başqa yerlərdə var ki, burada yox. Yağır kəs, hər yer yağır kəs. İşçilər illərdir çalışdıqları binanın önündə saatlarla gözləsələr də, keçmiş rəhbərlikdən onların qarşısına çıxan olmayıb. Bir müddətdən sonra binada olan Intertekstilin rəhbəri Şakir Musayev onlardan 10 nümayəndəni qəbul edib. Verdiyi cavab isə işçiləri razı salmayıb. Deyir, büdcəmizdə pul yoxdur. Vəziyyətimiz pisdir. Lox vəziyyətinə qoyub da bizi. Sizə heç nə sayırdı, deyir ki, xoşun gəlir, paltar götür, xoşun da gəlmir, çıx ged evində otur, nə vaxtsa məhsizə pul gəlsə, onda mən sadə edim ki. Qurumun rəhbəri Şakir Musayevlə əlaqə saxlamağa çalışsaq da, jurnalist olduğumuzu dedikdə dəstəyi asdı. Sumqayıt rayon İcra Hakimiyyətinin mətbuat xidmətinin rəhbəri Eyvaz Qocayev onlara belə bir şikayət daxil olmadığını bildirib.